canlı bağlantımızı gəlin başlayaq. Aha! Açsın çıxsın çölə görüm o adam. Gəl görüm. Yoxsa çıxmır? Gəl görüm. Çıxmır deyəsən. Yox, çıxır abi. Mən sizdən bir şey xahiş edirəm Zaur müəllim. Əgər bir balaca da qardaş kimi heç nə yox. Mənim yetərə qədər problemim çoxdur, amma sizdən bir xahiş edirəm ki, mənim atamı və anamı ikisini də bura gətirəsiniz. Mən buradakı talihlərə baxıram, bab atıya baxıram, o kişiyə baxıram. Mənim yaşadığım, yəni çox şeydir. Yəni mən həqiqətən istəyirəm ki, mənim atam şəxsən gəlsin bura. Bugünkü gün mənim atam mənimlə, yoldaşımla niyə qapısını buraxmır? Səbəbi kimdir? Kim olub? Niyə bu zamanı gəldim, mən bura gəlim çıxım, mənə desən ki, ataniyə yer durmursan. Mən qəbulanam bura. Evsizəm, eşiksizəm, kirada sürünləm. O gün evim var. O gün burada sual dediniz mənə. Niyə gedib yaşamırsan? Gəlib yaşadın. Niyə? Xeyr, xeyr. Dörd dənə yerdə kirada yaşamışam. Birinci bağ evində qalırdım. Allah adamın bağlasın, beni budaq eləsin. Gəldilər, dava qırğın bizim mövzuda, bizi o evdən çıxartdılar. Kristal Abşeronda yaşadım, gəldilər, qab qaşıq qoymadı, mənim bacım içi daxil, məni o evdən çıxartdılar. İndi köçmüşəm, deyirəm gəlin, problem yoxdur, amma sakit durun. Qolum qonşu şikayət edir ki, problemli ailədirlər. Mən bugünkü gün mən evimin pulunu verəmirəm, 4 aydır yığıldı üstümə. Amma heç kəsin bir maçım. Bir dəfə TikTokda yığdıq və o kivarda mən söz eşitdim. Məni, bax, həmin bir şəxs mənə bir gözəl bir söz dedi. Adını çəkmirəm, çəkiləndə biləsiniz. Dedi, sən evin kişisi, sən evin axsaqqalısan. Amma mən o şeyi özümdə görmürəm. Hər şeyi gec xəbər alıram. Və mən buna görə istəyirəm ki, mənim atam da azıb verdim ki. Aslan, əslində pis olub ki, niyə o ən sonuncu bunu eşidibdi? Bəli. Mən bunu başa düşürəm. Necə ki deyirəm, mənim xəbərim yoxdur. Xeyr, əzəldən xəbəri var. Əzəldən də razı deyil. Amma biz istəyirik o razılığa gəlsin. Əzəl, ay sağ ol, əzəldən xəbərim o vaxt oldu, başıda qalanda oldu. Onu da demədən, qurba olmuşsun. Mən də zəng elədim, demişəm, ana, başımın tacısan, gözümün işıqısan. Nə problem olub, yenə də yanındayım. Amma məni pis eləmə kimisə gözündə. Aslan, eşidirsən mənim. Məni kimisə gözündə pis eləmə. Sən pis eləmərəm, heç vaxt eləmirəm.
Edirsən. Sən mənim ürəyimsən, nə vaxt da mənim ürəyimdir. Mən səni heç vaxt pis eləməmişəm, həmişə yanımda olmuşam. Onda deyər ki, Aygün də mənə pis olmuyub. Dəstəyində olmuşam, yenə də dəstəyin deyək. Aygün də pis olmuyub, indi Aygün pis deyil. Mən əvvəli dedim mən, əvvəlləri dedim. Mən indi deməmişəm Aygün pis deyil. Aygün pis deyil. Mən getmişəm, Aygün Zahar müəllimə də gələndə orada demişəm. Özü də bilir, eşidirsiniz. Hamı eşidir buradan. Ağlama. Yəni gəlmişəm, qalmışam, yemək də, hər şey də eləyib qoyub ağıma. Mənə pis olmuyub. Mən o qabaqcı vaxtları dedim ki, yəni belə. Yəni məni istəmişəm də, mən də balalarımdan bir xeyir tapım, yaxşı görüm, xoşbəxt görüm. Ürəyimcən olsun da, hər şey ürəyimcən olsun. İndi navat belə eləyir, qarışmıram. Yəni bu işdə mənim bir həftə olar ki xəbərim var. Deməli, Aslanın 20 gündür bu məsələdən xəbəri var. Bəli. Sənin də bir həftədir xəbərin var. Bir həftə yox, ondan əzəldən xəbəri var. Ay, haradasa bir 11-12 gün olar da belə. Bu mövzu bir açılmışdı. Yəni, bir dəfə də razılıq verməyibdi. Yəni mən bağlandığım, hətta məndən xəlvət görüşlər də olub. Bağlandığı. Niyə gizlədir? Əgər bu söhbət açılsa, axıra kimi açılsın. Və mən həmin qarşı tərəfindən də yer göyə qədər də razıyam.